Elza Seyid Cahanın 4-cü nəvəsi doğuldu. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Əməkdar artist Elza Seyid Cahanın 4-cü nəvəsi dünyaya gəlib. Olay yazır ki, onun qızı Gülşənin 2-ci övladı oğlan olub. Bu barədə müğənni özü məlumat verib. Gözümüz aydın oldu. 4-cü İsa Səmral balamız dünyaya gəldi. Əbədi xoşbəxtliyə gözlərini açdı. Qızım əlinizdə ovcunuzda böyüsün. Atalı, analı böyüsün. Qeyd edək ki, Elza Seyid Cahanın bu yaxınlarda oğlunun da 2-ci övladı dünyaya gəlmişdir. Sözü gedən görüntüləri sizlərə təqdim edirik.